Əziz deyənlər, bildiyimiz kimi ölkəmiz qədim insan yaşayış məskənlərindəndir. Arxeoloji qazıntılar zamanı üzə çıxan maraqlı abidələr var ki, dədələrimizin, babalarımızın, qədim insanların hansı məşğuliyyətlə məşğul olduğunu, hansı işi gördüyünü, hansı sənətin peşənin sahibi olduğunu ortaya qoyur. Həmçinin o insanların əlinin keyfiyyətini, əlinin nə qədər qızıl olduğunu gördüyü işlərlə sübut eləmiş olur. Naxçıvanda açıq hava altında muzeyin qonağıyıq. Çox maraqlı eksponatlar var. Təsəvvür eləyin, bəzək nümunələri, ovçuluq, tikinti elementləri, eyni zamanda su şırnaqları, qəbirüstü abidələr, dəyirman daşı, müxtəlif bu fiqurlar, eksponatlar az əvvəl qeyd elədiyim kimi qədim insanlarımızın, dədələrimizin, babalarımızın, xüsusilə Naxçıvan ərazisində yaşayan insanların hansı peşə ilə, hansı sənətlə məşğul olduğunu ortaya qoyur. Bu insanların əli qızıl olub, sənayinin demək olar ki, inkişaf eləmədi və yaxud az inkişaf elədiyi dönəmlərdə ortaya belə nəsnələr qoya biliblər. Welcome to Naxçıvan. Thank you very much. Thank you very much. Where are you from? I'm from Belgium. Belgium? Mm-hmm. Wow. And France. Oh, Fransa'dan ve Belçika'dan turistler gelibler. We are from Baku. Cool. Yeah, we are make adventure program. Is Yolcu. Name is Yolcu. Yolcu. Yeah. Yolcu, okay. Nice to meet you. Nice to meet Naxçıvan you too. Naxçıvan is a very beautiful city, yeah? It is, yeah. Yeah, gorgeous. We just arrived and we discovering all the different sites. Yeah, we like it. Bəyəniblər turistlər bir sözlə. Thank you. Nice to meet you. Bye bye. Bye. Əziz izləyənlər, ölkəmizin, həmçinin Naxçıvanın hər bir dağı daşı qiymətlidir. Allah Taala o qədər nemətlər bəxş eləyib, təbii sərvətlər bəxş eləyib ki, bizə təsəvvür eləyin, mənə hat eləyən bu gözəl mənzərə var. Minerallarla zəngin dağlardır və təsadüf də deyil ki, tərkibində 15 mineralın cəmləşdiyi bir nemət, darı dağ, arsenli suyu məhz Naxçıvanda çıxır, müalicəvi əhəmiyyətli sudur. İndi hansı xəstəliklərə faydası var və yaxud tərkibində hansı minerallar var, bu dağların qoynunda, altında, hər tərəfində hansı minerallar, hansı nemətlər yatır, bunu bizə müəssisənin baş həkimi Zəfər doktor çatdıracaq, xoş gördük. Xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Minnətdar da verirəm ki, bizi də yada saldı, bizim Mazi xanamıza gəldi. Ayıb söhbət ki, doktor. Yəni bu həqiqətən əvəz edilməz, yəni tay bərabəri olmayan bir sudur, bu reallıqdır. Yəni bu gün bizim yəni əsrimiz internet əsridir. Bütün yəni internetdə arayıb axtarmaq asandır indi. Darı dağ dediyimiz bu dağlardır. Darı dağ dediyimiz o dağdır. O rəngi niyə qızarıb təbii ki, mineralların səbəbindən. Biz burada deyirik ki, məsələn termal sular. Biraz uzun-uzadı olsa da mən bunu yerin altından çıxan sular. Məcburam bunu izah eləyim. Bax termal sular, yəni isti sular. Dünyada ən qədər, yəni saysızdır. Yəni saysız deyəndə belə də sayı var. Hər ölkədə neçədən, yəni neçə mənbə var isti su. Ancaq bu isti suların bir-birinə fərqləndirən nədir? Onun kimyəvi tərkibidir. Yəni onun tərkibində hansında daha çox mineralı var, müalicəvi faydası var. Müalicə əhəmiyyəti olan əsas nədir burada? Unikal elementlər, yəni o elementlər ki, aktiv məsələn metallardır, ağır metallardır, suyun tərkibində mikro elementlərdir, qələvi metallardır. Bax burada ki, onların hamısının orqanizmimizə faydası var. Bax bunlar canlı orqanizm, yəni insan orqanizmına verdiyi faydanı dərman preparatları verə bilmir. Yəni dərman preparatları verər, xəstəliyin qarşısını alar, müalicə eləyə bilməz. Heç bir vaxt dərman preparatları heç bir xəstəlik müalicə etməyib.
Ancaq qarşısını alır. Şöyle qarşısını alsın, o xəstəlik canımıza yol tapıb girməsin. Alır. Doktor, çox üzr istəyirəm. İçəridə onları o suyu göstərəcəyik. Yəqin ki içəridə müalicələnənlər var da. Yox, xəstələrimiz olur, bəli, olur. Məsələ arasındadır ki, bizə hələlik bundan danışın. Niyə bax bir dağın rəngi qırmızıdır, birinki sarı dobrisin ki yaşla çalır. Baxın, bunlar hamısı bu ərazidə olan, bu dağlarda olan mineralların varlığın göstərir. Yəni arsenal layları var bildiyimə görə. Arsenal layları, arsenal layla üst qata kükürtlərsən, qismən görmək olar. Orada saralığın yerlərdə kükürtlərsəndir. Arsen, yəni rus dilində mışaq deyil, bizim dildə 79-cu illərə qədər Məhrum Miralın Qaşqayın Tamyan dövrlərində bu bir mərgümüş kimi adlandırıldı. Mərgümüş. Mərgümüş kimi adlandı. Sonra termindən çıxarıldı bu. Bu dəqiqdir, termindən çıxarılıb, yəni arsen... Amma isin kimyəvi element kimi mövcud deyil. Kimyəvi element kimi mövcuddur, mövcuddur. Necə, ingilis dilində arsenium gedir, bizim dildə arsen gedir. Ancaq yəni, mərgümüş kimi adlandırılmışdır, yəni insanlar bunu mərgümüş kimi bilir. Min, yox, milyon tonlarla hələ mərgümüş var və bu Azərbaycan bundan istifadə eləyəcək zamanında. İnşallah, amma hələlik Darıdağda arsenli su müalicə xanası var ki... Sırf səhiyyə ocağı kimi əhalinin xidmətindədir. İndi içəridə yəqin ki, bizə izah eləyəsiniz, hansı cür xəstəliklərin bu arada müalicəsi mümkündür ki, bilməyənlər, başqa bölgələrimizdə yaşayanlarsa gəlsinlər, buranın faydalarından, imkanlarından istifadə eləsinlər. Neyiniyək keçək içəridə, bura qədər gəlmişiksə elə, ev yiyəsi birinci keçək. Buyurun, buyurun, doktor, buyurun. Yerimiz rahatdır. Doktor, keçək suyun əsas özəlliyinə, kimlər gələ bilər bura? Dediyim kimi, qeyd elədiyim ki, suyun tərkibində 15 element var və burada müalicə olunan xəstəliklər əsasən revmatik xəstəliklərdir. Məsələn, deyincə, revmatritlərdir, polartritlərdir. Suyun tərkibində fəqərə deformasiyalardır, fəqərədə sıxılmalardır. Yəni, burada müalicə oluna biləcək xəstəliklər, burada müalicə olunacaq biləcək, yəni indiyə qədər müalicə olunan xəstələr burada əsasən gəlir, məsələn, deyil, radikulitlə, gəlir osteoxondrozlarla, gəlir bura, mən deyim ki, bura çox sayda bir sıra ginekoloji xəstəliklərlə əlaqədar xəstələrimiz çox olur. Niyə suyun tərkibi çox zəngindir, yəni elementlərlə və əsasən unikal elementlərlə zəngindir. Və kimin adını sadaladığı xəstəliklərdən əziyyət çəkən kimlər varsa da eşitdiniz. Yaxınsızsa, yaxınlıqdan, uzaqsızsa fərq yoxdur. Uzaqlıqdan gəlib Darıdağ Arsenli Su müalicəxanasının müəssisəsinin xidmətlərindən istifadə eləyə bilərsiniz. Yəni, öyünmək olmaz. Bu, həqiqətən də bugün Darıdağa, yəni bu desəm ki, 5-6, deyəm 10 ildir ki, bizim müalicəxanaya, mən deyəm, Avropa ölkələrindən belə müraciət edənlər çoxdur. Bax, siz təsəvvür edin, Bolqariyada mı? Bolqariya gör, haradadır? Avropadır. Belədir mi? Belə götürəndə hətta almı, düz, Almaniyadan milliyyətçə alman çox az olub, milliyyətçə türk olanlar çox. Əsas odur ki, biz bilməyənlərə də çatdırdıq ki, Naxçıvanda belə bir müalicəxana da var, belə bir müəssisə də var, səhiyyə müəssisəsi də var. Allah sizə də şifa versin, özünüzdən də müğayət olun, sağ olun. Deyirdilər, Naxçıvanın qışı ayı belə soyuq olur, ayı elə soyuq olur. Maşallah, qış günəşi canımızı elə qızdırıb ki, üst geyimlərimizdə çıxartmışıq. Əziz deyənlər, sizi növbəti maraqlı bir məkana qonaq gətirmişik. Bilirsiniz də, qədim musiqi alətlərinin bərpası ilə hazırlanması ilə məşğul olan say-seçmə sənətkarları var ki, onların biri də məhz Naxçıvanda yaşayır. Dədə Qorqud filmində, Dədə Qorqudun əlindəki o qopuz var, onu hazırlayan kişidir. Həmin qopuzla da sizi tanış eləyəcəyik. O, qopuzu öz əllərindən düzəldən sənətkarla tanış olacaq və müxtəlif qədim musiqi alətlərimizin həm səsini eşidəcəyik, həm özünü görəcəyik. Can, sazın səsini alın. Məşq edirlər. Diyandıraq, adamın insafı gəlmir. Yavaş ölkə səyir, məsləhət olsa özlər diyanacaqlar. Gələhmə
ritimsiz olmuyor bu işte. Sen hele bir bunun nazına bak. Maşallah. Ben sizi alkışlayayım. Maşallahınız var. Hoş gördük, hoş gördük. Zavanla, hoş gördük. Ne törsüz, ne var ne yok. Senin kartını alarım. Ordubat limonu kimi sapsarıdır. Şahbuz balası. Şahbuz balası, değil mi? Allah var eləsin. Sağ ol, hoş gelmişsiniz. Adınızı deyip gelmişsiniz. İndi niye gelmişsiniz? Biraz tez geleyim. Bir görək sizi, hemşe televizyede görüyüm. Allah var eləsin. Bütün Respublikanı gezmişsiniz, Azerbaycan'ı dolanırsınız. Çok şükür ki Allah bu fırsatı bize kismet edeyim. Allah gez gelmişsiniz. Özünüz təqdim eləyin, dəyərli insan. Mən Seydov İxtiyar Mircəfəroğlu, demək, Naxçıvan Musiqi Kollecinin müəllimiyəm, saz ixtisasıca dərs deyirəm. Bu şagirdlərimizdir, hazırlığa gəlirik şagirdlərimiz. Kollecdə də dərs deyirsiniz, burada hazırlığa gəlirik. Burada bizim musiqi alətləri biz düzəldirik, bərpə eləyirik. Görürsünüz, burada qədim musiqi alətləri var, biz bunları təzədən bərpə eləmişik. Hansı ki, tarixdə olan qədim musiqi alətlərimiz var. Onları biz təzədən tapırıq, bərpə eləyirik ki, bu gələcək nəsillərimiz onu yaşatsın. Maşallahınız var. O Dədə Qorqud filmindəki o Dədə Qorqudun əlindəki qopuzu siz düzəltmisiniz. Hansıdır? Bu tənbur, Şirvan tənburu deyirlər buna. Şirvan tənburu. Bax bu formadadır. Dədə Qorqud filmində. Ancaq qopuzun əsl formadadır. Bəlkə onun bir səsinə də bir nəsə bir qulaq asaq. Əlinizdə onu göstərə bilərsiniz. Görürsünüz, çox belə həssas səsi var, bəli. Bax, qorxuzun... Adamın içində yansıyır. Bax, görürsünüz, forması var. Bax, budur. Bax, buradakı alət. Aram, kesmək lazımdırsa, deyin. Aha. Görürsünüz, bax, bunun dəri taxta, bir də kəndirdən görürsünüz. Nə dərsidir? Bax, mal ürəyin pərdəsidir. Malın ürəyinin pərdəsi? Bəli, bəli. Buna balıq dərisi də çəkirlər, heyvan dərisi də çəkiblər o vaxtı. Bax, bunun da... Niyə ürək dərisini siz seçmişsiniz? Özəlliyi nədir? Dəri həssas olduğuna görə, bax, bu dəri. Ona görə bu kəndirdir. Kəndirin səsi gələk təmiz eşidir. Kəndirdən necə gözəl həssas sən? Kəndirdən çıxan səsin gücünə, keyfiyyətinə bax. Mən demək, at tükündən olub, bağırsaqdan olub. Onlar çürüyür bir müddətdən sonra. Amma kəndir uzun ömürlü olur. Uzun ömürlü. Məlim, neçə ildir bu işinə məşğul olursunuz? 25 ildir. Bəs özünüzün neçə yaşınız var? Özümün 49 yaşım. Maşallahınız var. Başqa qeyri-adi. Kisələrim bu işinə. Bax, görürsünüz, çoğur indi. İndi hal-hazırda Gürcistanda bu çoğur alətinin çongri adında işlədirlər bu. Bu bütün, bax görürsünüz, bunu da kəndirdən olub. Bunu da tədricən yavaş-yavaş keçib dövründə olur. Məsələn, qopuzdan sonra saza, bax, sazın, qopuzun arasındakı alət, bax, bu çoğur alət olur. Hacındır. Sonra burada bizim, bax, yenə, bax, alətlərimiz var. Balaca nədir belə, müəllim? Bunu mən özüm... İxtira eləmişim. Özünüz ixtira eləmişsiniz? Bəli. Elə əsas bundan danışın da, onda məllim. Bu simbolik bir alətdir, tənbur, simbolik tənburdur. Bunu mən 98-ci ildə düzəltmişəm. Bu niyə hər tərəf elə simdir, məllim? Dörd bir tərəfi simdir, bilincə fəzi görə. Bunun rəmzi mənası var, ona görə. Deyin gəlsin də, bəs. Bax, bu görürsünüz çəng alətdir. Çəng alətinin burada səsi var, görürsünüz. Sonra bu tərəfdə saz səsi. Aləti üzərində cəmləmişsiniz. Bir tərəfi də tənburu. Bu
radikal bir yenilikdir. Müxtəlif musiqi alətləri bir musiqi alətində sənləşir. Bunun mənim fikrim oldu. Adı nə qoydunuz buna? Bax, bu əslində Naxçıvan tənbürüdür. Ta dünyanın heç bir yerində yoxdur ki bundan. Bax, bu çəng, saz, tənbür bütün türk dövlətlərində var. Və onların kökü bir olur. Mən bax, bu simvolik tənbür ona gəlir. Uşaqlar, bir alqış düşür ha. Türk dövlətlər, dünyada olan türk dövlətlərdir ki, yayılıblar. Yəni, kökü bir, gövdə bir, indi hal-hazırda dünyada olan nə qədər türk dövlətləri var. Bu, simvolik rəmzi mənə. Gözəl, bu tarın başını niyə bu günə qoymuşsa, əməliyim? Rübabdır, rübab. Rübab bizim eradan əvvəl 7-ci əsrə aid olan bir kültə qab tapılıb. Onun üzərində, bax, bu rübabı çalan bir şəxsin şəkili var. Gör, indi bunun görüntüsü olduğu üçün amma səsi belə olub yayıq, onu bilmirəm. Tarixi indi gör nə vaxta çatıbsa, bizim eradan əvvəl 7-ci əsrə aid olan kütçə qabın üzərində bunun şəklini döyüb. Bir onu da dıngılladım məli. Səsə malik bir. Bizim qədim musiqi alətləri ansamblı var, musiqi kollecində. Biz ona rəhbərlik edirik. Və orada bu rübabın səsi gerdən adama zövq verir. Əcəli bu rübabda gözəl bir ifa eləyəsi, son olaraq ona qulaq asaq. Qardaşımız Anar da bu qədim musiqi alətlərinin görüntülərini bizə yavaş-yavaş görsətsin. Görürsünüz, bax, tənbur. Deməli, bütün türk dünyasında ən çox yayılan tənbur alətidir da. Türkmənlər də başqa cürədir, bizdə vansan başqa cürədir. Bunu barmağla da çalırlar, mizrafsız da çalırlar. Bax, bizim ansamblda da bunu istifadə edir. Rud aləti yenə də qədim Nizami əsərlərində rud alətinin adı var, onun haqqında məlumat var. Sonra burada bizim görsüz nəfəsli alətlər var burada. Bunlar da balabandı, neydi, musiqardı. Musiqar? Musiqar, bax bu musiqar. Onu indi ifa edə bilərsiniz? Bizim, deməli, 17-ci əsrə qədər bunu Azərbaycanda istifadə eləyiblər. İndi bunu ifa etmək çətindir, ancaq mən, bax bunların hər biri uzunluğuna görə səsləməsi var. Aşağıdan yuxarıya gelmiş. İstənilən səs burada var, onu ifa etmək mümkündür. Sonra burada ovuc nə idi, bunu mən özüm ixtira eləmişəm. Ovucun içində ifa olunur. Təkcə bərpa eləmişsəm də ixtira eləyirsiniz. Yox, bu belə bir alət yoxdur ki. Yox, mən belə şeylər görmüşəm ki, rayonlarda balaca fıstıq kimi belə. O başqadır. Bu nə tərifə eləyirsiniz? Bunun uzunluğu 40 santındır, bax, indi siz deyirsiniz. Bir onun səsini işlə bilərik. Bu sistem, bax, belə bu formada ifa olunur, bax, görürsünüz. Ovucun içində ifa olunduğuna görə bunun adını qoymuşum ovuc nəyi. Ovuc nəyi? Bəli. Bir görsədim görək məli. Dava səs var, dava. Zanqaracılar. Məlim, nəyə? Bizim üçün gözəl bir ifa təzdən məsləhət biliniz musiqi alətində səsləndirirsiniz. Görsən, sazandalarımız durub orada. Qoy, birim də çalsınlar. Yolumuza davam edək. Buyurun, sizin müşahiyyətinizlə. Buyurun.
Bax, beləcə, Naxçıvandan hazırladığımız daha bir verilişin sonuna gəlib çıxmış olduq, əziz izləyənlər. Təbii ki, bunlar sadəcə bir saata yerləşdirə bildiklərimiz idi. Gəlin həftə Naxçıvandan üçüncü verilişimiz olacaq. Elə indiki kimi, əvvəlki verilişimiz kimi olduqca maraqlı olacaq nətər deyərlər, izləməyi unutmayın. Gəlin həftə yenə də Naxçıvanda görüşmək diləyi ilə özünüzdən müğayət olun.